Sizinle savaşanlarla siz de savaşın. Maksadımız iki Türk devletinden hansı birinin dağılmasını ve sizi tahta çıkarmayı temin etmek idi. Şeyh Səfinin nəvələri bizi 300 yıl dala attılar. Şeyhim, bu müharibənin qarşısını almaq üçün nə edə bilərik? Osmanlı imperiyasında bu müharibəni istəyənlər çoxdur. Bəziləri yeni vəzifə, kimisi torpaq, kimisi qənimət, kimisi öz eqosuna görə. İndi məni zindan apar. Qəmbərəli xanı ən qısa zamanda görməliyəm. Əsrlər əvvəl Səlcuqlu Türk dövlətini güclü bir təşkilatımız vasitəsilə məhv etsəydi, Səfəvilərin də bizdən gizli və güclü bir təşkilat ola biləcəyini anlamadıq. Azərbaycan taxtının bizim üçün böyük əhəmiyyəti var. Şah İsmayıl Səfəvilərin Abdülnur sülaləsinin varisi olduğunu deyir. Bəs onda mən kiməm? Mən Əlbənd Mirzə İsmayılı şah olaraq qəbul etmirəm. Şahım, Sultan Səlim ilə şəxsən görüşsəniz, bütün məsələləri həll edəcəyinizi düşünürəm. Dərhal məktub yazacağım. Sultanla gizli bir yerdə görüşməliyik. Şeyxim, sizin hüzurunuzda mənim şahbanı olmağımın bir fərqi yoxdur.
Biz ədəbi və ərkanı Şeyx Səfiyyəddinin ardıcılarından öyrənmişik Şahbanu xanım. Keçmişdə böyük Səlcuqlunu məhv edənlər indi də Osmanlılara dadan. İçimizdəki xainlər və sahiblər, zəif yerlərimizi yaxşı bilirlər, yaşayır. Müharibənin necə və hansı səbəblərlə başlada biləcəyimizi, nələrə dözə biləcəyimizi, necə dağılacağımızı. Könül, könül, yetti əcəl, zövqi ruhi dildar, yetməzmi? Ağardı müyəsər, sevdayı zülfeyya, yetməzmi? Füzuli, füzuli demə yetmək mənzili məqsuda müşküldür. Tutam, tutam damani şər-i Əhmədi Muxtar, yetməzmi?